Rəhim Ola Türkan, 19 yaşım var, rəssamlıqla məşğul. Daha çox portret işləməyi sevirəm o janrın üstə. Olub çox rəsimlərim, amma bir əsərim olub ki, yəni onu başa qədər yəni çəkə bilməmişəm, yarım qaldı. Daha çox dünya rəssamlarını sevirəm. Onlardan daha çox sevdiyim rəssamlardan biri Van Gogh-dur. Əsərlərini çox sevirəm, Ulduzlu Gecə əsərini daha çox sevirəm. Ondan bəhrələnirəm. Rəssamlarda qabiliyyət insanın özündə olmalıdır, amma onu yönləndirən bir insan da olmalıdır. Rəsm müəllimlərim olubdur. Əlavə olaraq hələ bir işlə məşğul deyiləm, amma dil öyrənməyə çalışıram. Məqsədim, yəni ali təhsil almaq. Hədəfim sənətkar olmaq, rəssam olmaq. Bəzən elə insanları bunu hobbi kimi qəbul edirəm, amma sənət olaraq qəbul edirəm. İstəyənlər var. Nədənsə hələ ki, satmağı düşünürəm. Karikatura, yəni, rəsimlərim olmuyor, çəkdiyim rəsimi, amma çəkə bilərəm. Rəssamlığı bir cümlə ilə ifadə etmək olmur, amma rəssamları tanımaq üçün onların əsərlərinə baxmaq lazımdır. Çünki rəssamlar daxili dünyalarını hər zaman rəsimlərindən də əks etdirir.